Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilərim. Bugün sizə Zabrat qəsəbəsində kreditlə ev təqdim etmək istəyirəm. Ev Zabrat qəsəbəsində Ayxan Markedə çatmamış, əsas yola yaxın məsafədə yerləşir, köhnə polisin yaxınlığıdır. 81 sayılı məktəb evin yaxınlığındadır. Evdə hazırda yaşayış var. İlkin ödəniş 29 min manat ödəməklə, ayda da 500 manat ödəmək şərti ilə evə sahib ola bilərsiniz. Evin qiyməti 45 min manatdır. Real alıcı üçün qiymətdə endirim olunacaq. Evin real qiyməti də 45-dir, yəni üzərinə heç bir faiz gəlmir. İstirik sistemi kombidir, hazırda evdə yaşayış var. Gördüyünüz kimi videodan da. 3 otaqlı evdir. Ümumi sahəsi 100 kvadrat metrdir. Bu isə evin qonaq otağıdır. Dəyərli izləyicilərim, evlə bağlı əlavə suallarınız olarsa buyurun zəng edin, məlumat alın. Bir daha qeyd edirəm. İlkin ödəniş 29 min, ayda da 500 manat. Evin real qiyməti isə 45 min manatdır. Bu da növbəti bir otaqdır. Kanalizasiya xətti mərkəzidir. Ev asfalt yolunun tam kənarıdır. Yəni quruntavoy getmirik. İstəyirəm evin həyətini də sizə təqdim edim. Gördüyünüz kimi hər tərəf yaşayış yeridir. Hörmətli izləyicilər, evin həyətinə bir maşın da yerləşər. Videomuzu sonra da izlədiyiniz üçün təşəkkür edirəm. Səhifəmizə dəstək olmağı unutmayın.